Müəllim şam kimidir. Özü yanıb tükənərkən ətrafını işıqlandırır. Valideynlərimizdən də belə eşitmişik, belə də görmüşük. Bəşər tarixində hər kəsin bir öyrədənə, bir müəllimə ehtiyacı olub. Elə indi də belədir. Müəllimlər tarix boyu cəmiyyətin ən fədakar, cəfakeş və etibarlı dayağı olublar. Görünür ürəyinin hərarəti, nuru ilə ömür boyu vətəndaş yetişdirən müəllimləri qədir bilənlər həmişə yüksək dəyərləndiriblər. Lakin təəssüflər olsun ki, son illərdə müəllimin nüfuzu bir çox amillərin təsirinə məruz qalır. Bu mənfi tendensiyanın səbəbləri isə müxtəlifdir. Kimi bunun səbəbini müəllimlərdə, kimi həmin müəllimlərin yetişdirdiyi şagirdlərdə, kimi valideynlərdə, kimi də zəmanənin gətirdiyi reallıqlarda görür. Bunu da qeyd etmək yerinə düşər ki, hər şeydən əvvəl valideynlərin məktəbə münasibətində də radikal dəyişikliklər olub. Əgər illər əvvəl valideyn övladının əlindən tutub müəllimin yanına gətirərək əti sənin sümüyü mənim deyirdisə, bugün müəllimdən övladıma gözün üstə qaşın var demə yanaşması tələb edir. Daha bir səbəb texnologiyanın, internetin inkişafı ilə bağlıdır. Son illərdə orta məktəblərdə baş verən neqativ halların mobil telefonla çəkilərək sosial mediaya ötürülməsi də cəmiyyətdə müəllimlərin nüfuzuna mənfi təsir göstərib. Məsələnin başqa bir tərəfi də var. Son illərdə repetitor fəaliyyətinin genişlənməsi. Bu da, öyrənmə prosesində şagirdlərin orta məktəbə və müəllimlərə deyil, repetitorlara daha çox güvənməsi reallığını əks etdirir. Testlə gedirlər, müəllimliyə düşürlər, qəbul olurlar. İstəmədiyi halda gedir düşürür, oxuyur, ona görə müəllim olur. Bu belə. İstəmədiyi halda müəllim dolcunusunə, vəzifəsinə gedir çatır. Amma əvvəllər Azərbaycan pedagoji institutuna daxil olurdular müəllim olmaq arzusu ilə. Və indi o arzu yoxdur. Biz məsələn oxuyanda deyirdik, müəllim çörək yeyir, yemir. Bu cür təsəvvür edirdik. İndi müəllim uşaqdan siqaret istəyəndə bu müəllimin hansı nüfus olacaq? Hə, bunları aradan qaldırmaq üçün köhlü bir dəyişiklik olmalıdır. Köhlü dəyişiklik olmalıdır. Müəllim də öz yerini bilməlidir, uşaq da öz yerini bilməlidir. Uşaqların internetlə çox məşğul olub, çox məlumatlı olduqlarına görə qabaqki vaxtda belə deyirdi, biz fikirləşirdik ki, müəllim çay içməz, çörək yeməz, su içməz. Amma indikilərin arasında həqiqətən o pərdə yoxdur, götürülüb. Nüfuz aşağı düşüb-düşməyin, özü çox düşüb. Necə müəllimlərin yeni yetmələri hörməti var, eləcə də yeni yetmələrin müəllimə hörməti olmalıdır. Yanaşma var, o yaş fiziologiyası deyilən belə bir elm vardı. Yanaşma var idi, müəllimlə tələbər arasında hörmət var idi. İndi müəllim, tələbə müəllimlə siqaret istəyir, onunla hörmət olacaq. Fikirlər müxtəlifdir, duruma başqa bir yöndən yanaşaq. Müəllimin nüfuzu doğrudan da mı mənfi təsirlərə məruz qalır, yoxsa qloballaşan dünyanın yeni trendləri ilə uyğunsuzluq yaranıb? Yeni dövrdə valideyn, şagird, müəllim üçbucağındakı dəyişikliklər təhsilin keyfiyyətinə necə təsir edir? Bugün sabah saxlamadan bütün bu suallara aydınlıq gətirməyə çalışacağıq.